Avropa İttifaqı Ermənistanla yaxınlaşmağın yeni forması üzərində çalışır. Rəsmi İrəvanla viza rejiminin liberallaşdırılması ilə bağlı danışıqlara başlamaq qərarını verib. Ermənistan tərəfi isə bu addımı tarixi qərar kimi qiymətləndirir. Bu prosesdən öncə Avropa İttifaqı Şurası Avropa Sülh Fondu çərçivəsində Ermənistan silahlı qüvvələrinə dəstək üçün 10 milyon avro məbləğində yardımı təsdiqləyib. Ümumilikdə proseslərin ard-arda baş verməsi Ermənistan tərəfini məmnun edir. Pərdə arxası məqamlar isə daha təhlükəlidir. Göründüyü kimi bu Ermənistana hər hansı bir müharibəyə, hər hansı bir döyüş əməliyyatlarına hazırlamaq məqsədi ilə irəliyə atılmış bir addımdır. Bunun ardınca isə Ermənistanla Avropa İttifaqı arasında viza liberallaşdırılmasının həyata keçirilməsi üçün başlanan danışıqlar qərblə Rusiyanın Cənubi Qafqazdakı toqquşma maraqlarının bir ifadəsi kimi qeyd olunmalıdır. Qərbin mərhələli planlarını nəzərdən keçirərkən Gürcüstanla viza rejiminin ləğv edilməsinin nəticələrini də analiz etmək mümkündür. Bugünədək 100 minlərlə Gürcüstanlı doğma vətənini tərk edib. Bu cür halı Baltikyanı ölkələrdə də müşahidə etmək olar. Heç şübhəsiz ki, Qərbin kənar regionlarda niyyəti saf deyil. Eyni ssenari Ermənistan üçün də artıq yazılıb. Digər bir məsələ isə Ermənistanın Rusiyanın forpostu rolunu Qərblə əvəz etməsidir. Bir növ alətə çevrilən rəsmi İrəvan vasitəsilə Cənubi Qafqaz hərbi poligona çevrilə bilər. Siyasi şərhçi Akşin Kərimovun sözlərinə görə bu heç də Ermənistan üçün müsbət hal kimi dəyərləndirilə bilməz. Ümumiyyətlə Ermənistanın Rusiya ilə bağlı planları və Moskvanın Ermənistanla bağlı gizli və yaxud açıq niyyətləri heç də rəsmi İrəvan üçün xoş olan bir proqnozlar vəd etmiş. Çünki regionun təhlükəsizlik arxitekturası Ermənistan üzərindən pozulmaqdadır və Ermənistan bir növ sınaq poligonu kimi özünü regionun mərkəzində tutur. Bu da Qərblə Rusiya arasında Ermənistanı sövdələşmə predmetinə gətirib çıxarır ki, bununla da İrəvanın taleyi gün keçdikcə daha çox masaya qoyulur. Avropa İttifaqı ilə viza rejiminin liberallaşdırılmasına sevinən Ermənistan başının üzərində toplaşan qara buludları görməzdən gəlir. Bir neçə ildən sonra ölkədən miqrant axınının miqyası genişlənərsə, demoqrafik vəziyyət daha təhlükəli hala gəlib çıxa bilər.